بسم الله الرحمن الرحيم. الحمد لله والصلاة والسلام على رسول الله. أما بعد، أم birinci Allah'ın nimetlerine göre çoklu şükürler olsun Allah'a. İslam nimeti, hidayet nimeti, emn-amanın nimeti, kardeşlik nimeti vs. Bunlar hamısı Allah-u Teala'nın nimetleridir. Ve həmçini Allah-u Teala'dan istəyirəm ki, Allah-u Teala kardeşimizin bu evliliğini xeyirli və bərəkətli etsin. Barakallahu ləkə və barəkə aleykə və cəmə beynəkmə fi xeyir. Allah bütün xeyir işlərdə sizi həmişə bir yerdə cəm etsin. Allah-u Teala öz qullarını çox sevir. Tanıqlar ki, ona tərəf qayıdırlar və ona layiqli qul olurlar. Qul, yəni ona, onu sevən, ona müşir olan, layiqli olan bir dindar olurlar. Bu deməkdir, qul olmaq. Və həmçinin Rabbani insanlar olur. Peyğəmbərlər hamısı Rabbanidir. Yəni Allaha layiqli olan din adamları, Allah Təala'nın yolunu gedən. Rabbani o deməkdir ki, Quran, sünnə və Rasulullah sallallahu əleyhi və səlləm yoluna gedən Rabbani budur. Və ən birinci bütün peyğəmbərlərə baxsan, görərsən ki, bunlar həqiqətən də Allah Təala üçün çalışırlar. Allah Təala'nın əmrlərin yerinə yetiriblər. Və əlbəttə ki, bu asandır. Və onların başına gələn müsibətlərə bax. Yəni, bu yolda imtihan var, bu yolda sıxıntılar var, çətinliklər var. Məsələn, İbrahim əleyhissalama oda atdılar. Məsələn, Əyyub əleyhissalam bütün əhlindən oldu, xəstəliyi onu bastı. Və səbirli oldular hamısı. Həmçinin Yusuf əleyhissalam və Rasulullah sallallahu aleyhi ve sellem, Muhammed sallallahu aleyhi ve sellem. Yani bu cürünün, yani Allah'ın yolunu gitmeye yani çetin. Yani alma ağırlıkları var. Ve Rasulullah sallallahu aleyhi ve sellem onu yalancı saydılar, ona karşı çıktılar, öz yakınları ve dövüştüler onunla. Hatta onun kızlarını boşadılar bu düğüne göre. Döhtən atdılar ailəsinə və s. və s. Yəni, çətin-çətin yəniklər. Amma bu, onları heç biri haqdan döndərmir. Həm də onlar bizə gözəl nümunə idi və həmçini onlardan sonra gələn sahabələr, onlardan sonra gələn xeyirli insanlar, alimlər, gördüyümüz kimi onların da başına müsibətlər gəlirdi, imtihanlar gəlirdi. Və Allah subhanahu teala imtihanı çəkir bunlar. Və ona görə də səni bu sıxıntılar azdırmamalıdır. Səni bu sıxıntılar haqdan, doğrudan çəkindirməməlidir. Çünki bu yol, bayaq yuxarıda qeyd etdiyim kimi, imtihanlar var, çətinliklər var. Və həmçinin və cəalnâ lilmuttəqînə imâmə. Müminlər, yəni bizi müttəqilərə imam et. İmam nə mənada dedi? Yəni, nümunəvi bir mümin, insanları islah edən, doğru yola yönərdən, xeyri tövsiyə edən bir insanlar. Onlar bizdən nazı nümunə olsunlar, nümunə götürsünlər. Və Rəbbani sözü bu deməkdir. Yəni, Allaha layiqli mümin din xadimi olmaq və dindar olmaq. Ona görə insan həyatda yaşayanda çətinliklərlə üzləşir və sıxıntılarla üzləşir. Və gördüyünüz kimi qeyd etdik, peyğəmbərlərdən başladı. Və peyğəmbərlər bu yolu dəvət edəndə hamısı çətinliklər çəkildi, imtihanlar olurdu. Və onlardan sonra gələn möminlər. Və həmçinin bu dəqiqədə yaşadığımız vaxtda da buna ehtiyac var. Səbirlə, səbatla mənəməyi davam etmək lazımdır, əməl etmək lazımdır. Və onlardan həm də ailədə də olmalıdır. Ailədə də
Hər ikisi birincisi Allahdan qorxmalıdır. Ki də arvaddır. Hər ikisi Allahdan qorxmalıdır. Və hər ikisi Allah-ı Allah'ın buyurduqlarını yerinə yetirməlidir. Və onun razılığını qazanmağa can atmalıdır. Və ailəni o bir təməlda qurmalıdır. Ümumiyyətlə, İslam dini nə deyir? Bayaq dedi ki, وَجَعَلْنَا لِلْمُتَّقِينَ اِمَامًا Yəni, o müttəqələrə bir imam edir. Yəni, nümunəvi, yəni mümin nümunəvi olmalıdır. Din nümunəvi olmalıdır. Yəni, ixlaslı olmağa, düzgün olmağa öyrədir. Əlbəttə ki, bu çətindir. Yəni, insanlar görürsünüz. Məsələn, o vaxtı bəzilər deyir ki, indi sən telefon istəyirsən kafirlərin şeytan etdiyi. Yəni, bu cür, yəni, siz nə inanırsınız? Yəni, belə şeylərlə yomuş ki, nəsə dəlil gətirir. Əlbəttə ki, onlar Allah-u Teala insanlara elm verir. Eğer baxsan ki, doğrudan da o elmlərin, hansı bütün elmlərin, hamısı bizim dinimizdə, Quranda bilinir. Sonra onların bağlılığına baxsan, görsən ki, müsəlmanlardır. Onu göstərir ki, onun dinindən, öz keçmişindən xəbəri yox, davam edir. Və həmçinin bu cür sözlərlə, məsələn, misallar gətirir. O misallar həm də indi gətirilmir. Onlardan da bətərləri gətirir, peyğəmbərlərə deyir. Hatta nə deyirlər? Allahı bizə açıq-açıqar göstər. Və bilirsiniz ki, bu mümkündür. Çünki bu dünyada mümkündür. Qiyamət günü hər bir insan nədir, onu biləcək və kimi ömürlər onu görəcək. Və görür, nə istəyirlər? İndi də elədir. Məsələn, bəzisi deyir, eğer mövcudətsə, məsələn, deyir, Allah-u Teala bir qarək dəyələri eləyib, yaradır. Niyə görə? Filan ölkədə, müsəlman ölkəsində ağaclar var. Allah-u Teala yer üzündə hər ərzaq göndərir. Amma kimdirsə, onların haqqını, onların torpağını çıxarır və onlarına görə ağaclar. Onlar cavab edəcəklər ona görə. Yəni, bu cür sözlərlə dinimizə iftira atmaq istəyirlər. Və Rabbani haqqı gedən insanları azdırmaq istəyirlər, şübhələrə salmaq istəyirlər, qoşulamaq istəyirlər. Və həmçinə ailədə də, yəni gözəl ailə həqiqətən də yəni uşaqları tərbiyə eləməkdən başlayır, ən birinci bayaq dediyiniz kimi özləri, yəni ər və arvad, nədir, Allahdan qorxan, Allahın buyruğunu yerinə yetirən, yəni özləri islah eləmək üçün çalışan insanlar olmalı. Və sonra, əlbəttə ki, uşaqları tərbiyə etmək. Onlara doğru, düzgün, ən birinci də Allaha layiq olan, yəni mömin, gözəl insanlar olmalıdır. Və onların əxlaqı, onların doğru, düzlüyü, ədalətli olması, insaflı olması və s. gözəl sifətlər hamısı müsəlmanların ailəsində, böyüyən uşaqlarda olmalıdır. Və ona görə də həm özümüz, həm ailəmiz, həm uşaqlarımız, həm yaxınlarımız hamısı bu cür gözəl əxlaqa malik olmalıdır. Biz onun üçün çalışmalıyıq. Hətta insanlar var ki, dünya üçün çalışırlar. Bəzə olur ki, dini dünya üçün öyrənir, dünya üçün əməl deyir. Amma baxın, görün, əvvəlkilər, peyğəmbərlər və onlardan sonra gələn, onların ardınca gedənlər, baxın, döyüşərdilər, nə istəyərdilər, hamısında Quranda baxın, onlar da Allahdan bağışlanma istəyərdilər və Allahdan razılığını istəyərdilər və qalib gəlmək istəyərdilər. Nəyə görə qalib gəlmək istəyərdilər? Çünki küfür yayılmasın, yəni haramlar yayılmasın, o təmizlər yayılsın. Və bilirdilər ki, Allahdan onları bağışlasa, Allah onlardan razı qalsa, dünya qapıları da açılır olar üçün, nə cür ki açılmış. Yəni, xeyr qapıları da açılır. Və Allah-u Teala bu dünyanı istədiyinə də verir, istəmədiyinə də verir. Amma imanı sevdiklərinə verir, istədiklərinə verir. Ona görə də, yəni, əlbəttə ki, Allah-u Teala sevdiklərinə, həm bu dünyada, həm ahirətdə, yəni, xeyr qapıları açılır. Onlar onu bilirlər. Və ancaq, hər bir adımda dünyanı istəmək, dünya üçün çalışmaq, yəni, düzgün deyil. Allah-u Teala xeyr qapıların həmişə açır və
Allah Teala'dan istəyirəm ki, Allah Teala bu evliliyi xeyirli, bərəkətli eləsin. Allah Teala həmişə qardaşımızə xeyir qapılar açsın və tüm müsəlmanlara Allah kömək olsun, ölkəmizi əmin-aman çərçivə eləsin. Allah Teala həmişə müsəlmanlara xeyir qapılar açsın və onları qorusun, onlara kömək olsun. Allah razı olsun. Subhanallah, Allah razı olsun. Allah razı olsun. Allah razı olsun. Allah razı olsun.